Qədimliyi ilə seçilən Bərdə şəhərindən Ramal instrumental ansamblı buyurub. Ansamblın bədii rəhbəri, valla o kitara dinləndirirlər. Bax, o bu kişidir. Ramin Ağaoğlu. Eşq olsun, xoş gəlib, səfa gətirmişsiniz. Və bugünkü bu gözəl günü öz gözəl səsi ilə, öz gözəl avazı ilə xüsusi olaraq televiziya kanallarında ekranlarımıza bəzək verən Kamaləddin müəllim. Xoş gəlib, səfa gətirmişsən. Və bir gözəl xanımımız var, o da Bərdədəndir, doğma Bərdəmizdən gözəl səsi olan Məryəm xanım. Xoş gəlib, səfa gətirmişsən. Və bütün ansamblın hər birinə xoş gəldiniz deyirəm. Gələn qədəmləriniz mübarək olsun. Sizləri bizləri tarixin yaddaşına salacaq gözəl əmimiz olan Arif əmrə. Xoş gəldin deyirəm. Və sizlərlə mən olacağım Pərviz Tohidoğlu. İstərdim sözü musiqiyə, dəyərli sənətkarlarımızın ifasında bir gözəl musiqiyə verim. Bir şey də bildirim ki, valla tez-tez efirlərə baxanda Ramin qardaşımı və bu dəyərli ansamblı tez-tez görmək olur. Çünki onlar musiqinin şah əsərini, şah əsərini yaşadılar. Eşq olsun sizlərə. Ay Kamaləddin, deyir musiqi qidadır hər bir bədənə. Əhsən onu gözəl ifa edənə, söz musiqinindir. Bəyimiz də buyuracaq. Bura bəyimizi ürəkdən alqışlarla dəvət edəcək öz taxtı dağcına oyun üçün hazırlanmış masaya və Kamaləddin müəllimi Məryəm xanımın gözəl səsində gözəl musiqini eşitmək ümidilə. Bəyimizi dəvət edək içəri. Və bəyi ürəkdən alqışlayaq qarşına hər bir kəsdə. Xoşbəxt eləsin. Ataların, anaların gözləri aydın olsun. Ay Mənsur, gözlərin aydın olsun qardaş, təbrik edin. Günü gün olsun, böyük toyda gəlir. Pərviz müəllim, səni də görməyə biz şey olmaq. Gəlsin gözəl, bədə qorulsun olsun, mən gözəl gözlərə qədər gəlir. Başım axır, evin taxtı sevgini. Başım axır, evin taxtı sevgini. Elman çıxın, yürəklə sərbi Sanda parasası Topuğundan Sorma sanda Kasası Sevgilim Meleğim Adaklı Çok da kararsız Uçup gelerek Kesliği sevinci Uçup gelerek İcazəmiz olmasa qaçıb gələrik Təki toylara çağırın bizi Təki toylara çağırın bizi Köyüm
Nereye geldim? Eşrefin yerisinin sade bir insan mı benim? Eşrefin yerisinin sade bir insan mı benim? Her yaranmış köşede hamsıyı mehman. Doğrudan mı kocalım? 2005 gözüme. Aynen ben hatırladım.